Riyaziyyatdan RFM imtahanına üçün belə bir sualın izahına baxaq. Sualımızda deyilir ki, 3x minus y və 2x plus y ədədləri qarşılıqlı sadə ədədlərdir. Verilən bu ifadəyə görə bizdən 5 vuraq x plus y ifadəsinin qiymətini tapmaq tələb olunur. İlk öncə verilən bu ifadədə biz x və y tapaq. Bu isə bizdə bərabər olur 10x minus 5y bərabərdir 4x plus 2y. Buradan isə 6x bərabərdir 7y almış oluruq. Yəni x'imiz 7k'ya, y'imiz isə 6k'ya bərabərdir. Digər tərəfdən bizə məlumdur ki, 2 qarşılıqlı sadə ədəd verilibsə, onların əbobu hər zaman 1-ə bərabərdir. Onda əbob 3x minus y və 2x plus y bizdə 1-ə bərabərdir. Gətirib x və y-in yerinə 7k və 6k yazsaq, buradan alarıq ki, əbob 15k və 20k bizdə 1 verir. Hər birindən 5k'nı mötərizə xaricine çıxarsaq, almış olarıq ki, 5k vuraq, əbob 3, 4, 1. Yəni, buradan da görürük ki, 3 və 4 sadə ədədlərdir, qarşılıqlı sadə ədədlərdir və bu 1-dir. O zaman 5k'nı 1-ə vursaq 1 verir. 5k'mız 1-ə bərabərdirsə, k'mız 5-də 1-ə bərabərdir. Bizdən 5 vuraq x plus y tapmaq tələb olunur. O zaman 5 vuraq x plus y-də 7k və 6k yazsaq, 7k plus 6k bu bizdə 5 vuraq 13k verir. 5 vuraq 13 vuraq, k'mızı da 5-də 1 tapdıq. Onu da 5-də 1-ə vursaq, ixtisarımızı aparsaq, cavabımızı 13 tapmış olarıq.